Tovuzda başladı qanlı müharibə. Bir gündə 7 şəhid deyilmi qəribə? Ağlayan tək şəhid anası deyil, bütün Azərbaycana dəydi bu zərbə. Sustu bir şəhidin sevgi nəğməsi, yetim qaldı birinin kiçik körpəsi. Bax budur bizlərə təsəlli verən, vətən sağ olsun olan cümləsi. Ürək tab gətirmir, dilim danışır, heç nə yaza bilmirəm, beynim qaçışır. Siz elə bir zirvəni tutmuşsunuz ki, qartallar siz olan zirvədən danışır. Cənnətdə mübarizlə görüşəcəksiniz, Fəridlə söhbətləşib güləcəksiniz. Ramil Səfərovu soruşacaqlar, yaxşıdır xəbərin, siz verəcəksiniz. Gəl boyuna qurban, ay vətən ol. Oğlu şəhid olan hər bir ananın bir ömür boyunca qəlbi dağlıdır. Oğlu şəhid olan mələk bir ana qəlbinə qara daş bağlayır indi. Kişilər ağlamaz deyən atalar məzarə sarılıb ağlayır indi. Ay Allah, bunları yandır kül eylə. Günahsız insanlar vurulur nədən? Biz vətən uğrunda canlar verərik, tək əlimizdən getməsin vətən. Düşmən tapdağında qalan deyilik, günlə bura etsələr də yolları. Biz yerdə qoymarıq şəhid qanını, var Azərbaycanın mərd oğulları. Aydanam, canımla bağlıyam yurda, vətənə məhəbbət ürəkdən gələr. Şəhidlər ölməzdir, bu həqiqətdir. Şəhidlər ölmür ki, analar ölür.